Yeriniz məlum ay qızlar, yeriniz məlum. Əsil ailə ilə gəlib istirahət olunacaq bir yerdir də. Yəni bundan artıq heç nə deyə bilmirəm. Bəlkə də 5 ildə ilk dəfədir ki, bu qədər gözəl istirahət eləyirik. Sakit, səssiz, şəhərdən uzaq, maşın səsi yox, səs-küy yox, restoran yox. Çox qəşəngdir. Yoldaşımın çəkdiyi kabablara da ki, söz ola bilməz də. Də mənzərəyə baxın. Su hələ də qaynayır qızlar. Buna baxın. Su görün necə qaynayır. Getdim. Evin gözəlliyinə baxın, evin gözəlliyinə baxın. İnarsız o qədər hər şey gözəldir ki, insan soyuğu belə hiss eləmir.